Bu aksiyon bağlı ne dersin? Bu global problemdir. Ve bu problemdə hamımız bir olmalıyıq və həqiqətən də çoxları deyirdi ki, ölkəmiz həmrəy deyil, birlik yoxdur, amma bu problem, bu karantin, bu koronavirus göstərdi ki, biz istəsək həmrəyi də göstərə bilərik, bir yerə toplaşa da bilərik, zəiflərə, kimsəsizlərə və yaxud da ki, pula ehtiyacı olan az təminatlı ailələrə köməkli də göstərə bilərik. Bunun şahidi olduq biz. Bunu aksiyona başladı Kamil Zeynalı və davam edir digərlər. Dünəndən artıq motivasiya komandası olaraq layihəyə qoşulduq və biz də öz adımızdan çalışdığımız qədər Çekirsen çekmişsin. Çekirim benim. Bir yerden çekirsen yoksa indi çekirsen. Veli veli. Çeker çeker gelir değil mi yoksa? Yok yok indi başlamışam. Evden çekirsen yoksa indi başlamışam. Yok indi başlamışam. Evet şu. Normal. Baya çok güzel. Baya sol sahilde. Kardeş selam beleşim. Alo. Yorulmuyorsunuz. Burada okudum mal marşı tanıştır etsin. Buradan böyle. Polislər də həmişə vəziyyət çəkir. Posta, soyuqda, gecə yoxlanışlar edirlər. Bunlar hamısı nə üçündür? Bizlərin təhlükəsizliyi üçündür. Mən də bu təşəkkürlərə qoşuluram. Mən məhkimləri öz adımdan da, bizim layihə adından da təşəkkür edirəm. Gəl Əli. Sağ olun, Əlişə. O kadar kaç sunum var ya Allah Allah. Ne kadar işte. Geliyor. Ayakkabı. Bizim yok. Bizim korporatif müşterilere ne kadar kaldı? Onca vergi sen dedi değil mi? Ben de. Yılan bir diyor. Bir bu pahalı aksasını. Aa ya. Altta adı altta. Adı bende de vardı. Yılan parmak getirip paylaştık. Evet. Bunlar orada birbirlerine masivatsı verirler. Sen kaputtan çekme, ayıp. Ama sebepler daha yok. Bakın sen bunları diyorsun. Sen akı masivatsı değilsen, masivatsı diyen kimle kalın kameralar. Mut diyen kimle kalın kameralar. İkisine. Yakup, Yakup mı? Çok sağ olun, Allah kömüğümüz olsun. Sağ olun, çok sağ olun. Sağ olun, çok sağ olun. Kızlar, güzel ikti, gazeldi buradan. Eyvallah. Hadi ben yapacağım. Kimler eliyse, mesela aksan biz de Kamil Zeynalı başladık. Buradan Kamil Salam gönderdi. Evet, halal olsun. Gelin. Kimler de eliyse hamiye halal olsun. Hamı, şükür Allah'a. Hamı birbirine baksın elesin. Kaydasında da her şey. Bismillah, ya Allah. Salam Meleş.
bu erzakı suret imaz var, Olar tərəfindən sizə göndərilib. Bir dəqiqə. Surət suyu firması tərəfindən sizə ərzaq yardımı gətirilib. 77 ailəyə Surət suyu tərəfindən, firması tərəfindən. Digər qalan ailələr üçün də başqa adam tərəfindən deyəcəm. Sağ olsunlar. Kim göndərib, kim əziyyət çəkib, Allah canını sağ eləsin. Bugünkü məqsədimiz də bu karantinə görə işləməyən insanlara, evdə oturan insanlara həm dövlətə dəstək, həm də insanlara kömək olmaq üçün karantindən çıxana kimi özümüzə borc bildik ki, insanlara ərzaq yardım eləyək. Onların içində siz də varsınız. İlham mənimlə məsləhətləşdik, gəldik sizin yanınıza. Nə gətirmişik, halal xoşunuz olsun. Bir-bir, xahiş edirəm, bir-bir gəlin. Hüseyin, gəl bura, gəl bura. Yumurtanı da götür, bir dənə ortağın boşa, qaqa. Bir dənə tələsmə, bir dənə tələsmə. Hər ailədən bir nəfər gəlsin. Birlikdə güclüyük. Bəli, yalnız birlikdə. Onu bilin ki, yəni bu karantin ki, tək karantindən yox, ümumi belə ayda bir dəfə, iki aydan bir, yəni imkan daxilində, yəni Motivat Azərbaycan sağ olsun bizi yığdı bir yerə, bir araya yığdı və inşallah kimsə maraqlı olsa bizə müraciət eləsinlər. Biz siz demişkən bir yerdə güclüyük, yığılacaq və eləyəcəyik inşallah. Və bunu yenə də deyirəm, çox şey görmürük, çox şey bilmirik, gəldik, gördük. Elə bir şəraitdə yaşayırlar, elə bir kasıb insanlar var, hansı ki həqiqətən ehtiyacı var. Yəni mən hamısını çağırıram ki, gəlin, bilmirsiniz necə eləmək lazımdır, gəlin bizim yanımıza bir yerdə gedək. Bir yerdə yığışaq, amma bunu ayda bir dəfə, iki aydan bir mi eləyək? İndi bu karantin haradasa belə pis çıxması yığdı bizi bir yerə, kömək eləməyə başladılar daha çox sahibkarlar, insanlar. İnşallah bu karantindən sonra da bunu eləmək lazımdır. Çatmış, çatmış, çok sağ olun, çok sağ olun, Allah razı olsun, Allah razı olsun. Buyurun, sağ ol, sağ ol, yardım edenler, Allah kömək olsun. Buyurun, çok sağ ol. Allah sizə razı olsun, Allah sizə canınızı sağ eləsin. Əsəlində orucluq da gəlir. Çox sağ ol, kim tutanlar, Allah qəbul eləsin orucu tutanları. Bu da mənim invalid qardaşımdır, neçə illər belə Sovet dövründən invaliddir. İrvəsində gedib başlamaq üçün, nəyəsə, bunu demək istəyirəm, ümumiyyətlə. Çox minnətdarım. Özü də mənə elə gəlir ki, hamı gərək bunu desin. Mən görürəm ki, bu televizorda baxıram, məlumatları görürəm ki, o qədər kömək eləyirlər. Bu qədər bu, indi ki, bu çətin zamanda hamı bir-birinə dayalır, hamısı bir-birinə kömək edir. Bu çox böyük şeydir. Heç mən doğrudan gözləməzdim, ne belə bu dərəcədə, belə kütləli halda cəmaat bir-birinə kömək edirsin. Bu imkanlar, məsəl üçün baxırlar, kömək edirlər. Yəni bugünə kimi belə bir şey, yəni xalq içində, cəmaatdan, cəmaatın arasında belə bir şey olmamışdır. Yəni, dövlətçilik və kömək olduğu yerlər oldu. Amma bu dərəcədə, kütləb olsun deyək ki, hamı bir-birinə əsr olsun. Özdə insanlar demirəm ki, ümumiyyətlə, hükümət nümayəndəsi olsun. Bir adi insanlar gör ki, imkanı var, başlayıb bir-birinə kömək eləyir. İnsanların belə oyanmalı, belə birdən belə də qalxırlar, bir-birinə kömək eləyir ki, get-gedə də artar təqiqə, tək ki, həmişə belə olsun. İnsanlar elə bir ki, daha insaniyyətli, bunlarda necə də böyük şeydə təkamalıyım, nəyəsə belə də, bir-birinə kömək olsun. İnşallah, tək yaxşı olsun. Allah sizə razı olsun, Allah canlı sağ olsun. Çox sağ olun, Allah sizə də kömək olsun. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun, sağ olun. Daha bundan artıq adama deyil yəni. Çox sağ olun. Allah xoşunuz olsun, şirin ağzına gəlin. Amin, amin. Allah xoşunuzu da qabul eləsin. Sağ olun. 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 Buyurun, bırak.
Xoşbəxt eləsin sizi. Sağ olun. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. İnşallah. Allah dağınıza dursun. Sağ olun. Allah köməyiniz olsun. Oradan suyu götürün. Lan suyu kapatın gel. Kime ayıptı? Size ayıptı. Neye göre şimdi? Ver bana. Ver bana. Ver bana. Ver bana. Su yoktu dediler, su da getirmişik. Bu da sizin erzaklarınızdır. Sağ olun. Necəsiz xanım? Sağ olun. İş var, iş bir sürü yok. Mektəbdə. Müəlliməsiniz? Yox, Allah köməyiniz olsun, çox sağ olun. Allah sizə kömək eləsin xanım, Allah köməyiniz olsun. Sağ olun. Sağ olun. Tofiq müsahibin motivatör can yardım kampanyası. Sağ olun, sağ olun, sağ olun. Al xanım, suyumuz qaldı xanım. Növbəti. Tam nə vermə. Apara biləcəksən? Apara. Motivatorlar, bir de Tofiq Musayev, bir yerdə yardım dağıdırlar sahil qəsəbəsinin kasıb sakinlərinə, ehtiyac sakinlərinə. Allah hamısına razı olsun. Allah köməyiniz olsun sizin də. Allah sizin də razı olsun. Sağ olun. Mən buradan bütün dostlarıma və bütün sahibkarlara istəyirəm. Deyim, dostlar, həftədə bir dəfə ən azından bir ayrıq, bir xeyrə işlər görürüz. Çünki biz hamımız birləşsə, hər şey gözəl olacaq. Oradan da çox kasıb və çox yani ehtiyacı olan bir ailələr var, insanlar var. Biz əlimizdən gələn eləməliyik hər kəs. Gördüyünüz kimi dostlar, qardaşlar, motivator azdır. Daniel oldu, Mali Rusadır və Azad Sunik tərəfindən gəlmişik kömək eləməyə, bir kasıb insanlara, oradan da ehtiyacı olan insanlara. Ver ona. Dayı. Ay dayı. Gel. Suyu bir götür.
vardı, bu bir növ reklamdı. İnsanlar özlerini reklam edirlər ama mən elə düşünürəm ki, bu çəkilişlər olmasaydı, bu qədər kütlə, bu qədər insan bu aksiyaya qoşulmazdı və nə qədər ailələrin üzüldü. Biz bir yerdə elə dünənlərim olduq. Qaradağ rayonu Sahil qəsəbəsində və orada gördük nə vəziyyətdir, nə qədər ailə var. Tofiq də, dostları da kömək oldu bizə. Ailələri gördük, vəziyyəti gördük. Həqiqətən də bu görüntüləri görməyə dəyər. Ona görə də yəni bu karantin müddətində deyil, daim olmalıdır bu aksiya. Qaqaş, gəl suyu götür, qaqaş. Salam Beleza. Allah saklasın. Gülsalam Meleci. Necesiz? Yardım getirmişim. Allah şükürmeyi olsun. Salam Meleci. Balalarımızın evvelerinizin koyuna gelen. Bahamıza teşekkür ederim. Yani ki, adımızı düşündüğünüz için, bize diyeyim, bu yardımımız için, yani ki, her şey için teşekkür ederim. Sağ olun. Biz de motivator komandası kimi çalışacak, bu bir defa olmasın, daim olsun. Çok sağ olun. Allah kime razı olsun. Sağ olun. Gel, gel, gel. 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 Gel, bu, Erzat Payı. Erzat Payı, Motivator Azərbaycanın fərqli üzvləri tərəfindən ve Sahil Qəsəbəsinin dünya çempionu olan, MMO dünya çempionu olan Tofiq Musayev tərəfindən dəstəkləriyle bu ərzaq yardımı sizə verilir və Sahil Qəsəbəsi könüllülər tərəfindən verilir. Ağız şükürlüyünlə hoş olsun. Allah orucularınızı da qəbul eləsin, tutduğunuz niyyətlər də qəbul olsun. İnşallah xurma, bizim verdiyimiz xurmamızla axşam bir iftar açarız. Salam nənəm, necəsən əzizim? Keçən bir cavab var, gəl. Gəl, sağ ol nənəm. Sağ ol. İyi uşaqlar, Allah xalqı kömək eləyəm. Sağ ol, Allah səhər olsun. Surə su şirkətinə təşəkkür edirəm. Sulara görə, ərzaqlara görə isə Motivator YouTube kanalı var, Motivator YouTube kanalı. Onlara təşəkkür edirəm. Ərzaqları, suyu, Surə şirkəti ərzaqları isə Motivator YouTube kanalı göndərdi. Təşəkkür edirəm. 75-77 ailəyə ərzaq çatdı. İndi digər yardımları açıram inşallah. Yəni təşəkkür edirəm sizə. Çox sağ olun. Mənə yaxşılıq elirlər. Gələnə yaxşılığın əli çəkirlər geri. Allahdan qorxun ey, öz də Ramazan gəlir sabah, Allahdan qorxun. Yaxşılıq eləyənin əlini dişləməyin. Yaxşılıq eləyənin əlini dişləməzlər, yaxşılıq eləyənin əlini dişləməzlər. Kesin ki gör. Hoş gelmişsin uşaqlar. Ah belə. Bir nə problem var o şey? Əzələdir. Şəkilləri var mı? Tamam. Bu dəqiqə. Bir divardadır. Heydər Əliyev sarayında bunun rəsmi, amma yeri yoxdur da, indi bu dəqiqə davam elətdirə bilmir. Xəzər, gəl bura, Xəzər. Xəzər, gəl bura, ana qurban, Bozqurd. Türkçüdür, çox türk, türk millətinə mənzərə şəkildir. Şeyhan, yəni, biri var ya burada, qurban oldu. Şeyhan, Seyh Mübariz çəkib. Bunun rəsim müəllimi olmayıb, belə. 3 ay rəsim müəllimi İslam təhsil keçib buna, vəssalam. O əvvəldən əl qabiliyyətli onu elə gözəldi. 7 yaşınacaq bir təhəl yerdi, 7 yaşınacaq. Eyvətdən sonra hala oldu o. Bəli. Fakat doğum mu bu bəli? Sağlam uşaq idi. Onda peyvətdən sonra hala oldu. Sağ ol uşaqdır. Allah sizi qorusun. O qədər... Allah sizə kömək olsun. Zamanı sarı yoxdur, nədir? Onun demək olar ki, Azərbaycanda yoxdur, yox malicəsi.
Onu İsrail'e yazdık, cevap gelmedi. Onun Türkiye'de var malicesi. Çekim sanayım. Ben böyle diyorum. Bence bu reklamı insanlara feyir edecek. Niye de reklam olmaz? Ümumiyyətlə, o sözləri deyən adamlara soruşmaq lazım. Bəs sən nə inanırsan? Ben diyelim ki, 90 var. Ne kadar yaşın var mesela? 20 yaşın, 25, 30, 35. Sen ne inanırsan ölkə için, dövlət için? Bunun özü de bir növ patriotluq. Patriotluq o demək deyil ki, sən get əskəriydi ol və yaxud da ki, nəsə bir hərbi baxımından hansını götürürəm. Təkcə o demək deyil. Yaxşı həkim de bir növ patriotluq. Yaxşı mühəndis də bir növ patriot, hansı ki dövlətlə qulluq edir. Yaxşı müəllim də, müəllimə də bir növ patriot. Və mən, həm siz istəyərim ki, bazen mən oradan kəndirəm. Hansı şəkildə səslərin səhəsində üniversitə yapmaq ihtimalı var. Bunlar hamısı əslində böyük problemdir. Təbii ki. Ona görə də mən buradan sizin adınıza hər birinə çox sağ ol deyirəm. Mən o yardım istəyirəm. Elə keçə bilərik. Mən o uşağın sağ olsun. Qan bankında 2 gün bundan qabaq olan bir məlumatdır ki, qan bankında yetərincə qədər qan var və dövlət tərəfindən o qan sizə pulsuz verilir. Heç bir pul verməmək şərti ilə. Yox, pulsuz verir dövlət. Bəli, sağ olun. Artıq qan bankında bank vaxtı tapılmır. Yox, bir ara yox idi, dayanmışdı. Yox idi. Çünki karantinlə əlaqədar olaraq çox adam risk edib qan verə bilmirdi. İndi artıq qan riski azaldığına görə qan bankında qan var. Sənə xala qurban. Xoş olsun. Məktubla biz getdik pediatriya. Aha. Orada da komissiya dedilər ki, 50 kağızı. 50 kağızı uşağa yox. Yaşlı uşağa 50 kağızı lazımdır. Çünki bu talisimiya xəstəsidir. Bəli. Bizə də talisimiya da həkim dedi ki, bu uşa ona aynı 50-lik kağızı yoxdur. Mən görürəm. Nömrəsi biz danışacağıq. Gəlin buraya da siz. Çox sağ ol. Şapka gəlin. Burada da idi bu. Allah köməyiniz olsun. Bu oradır. Azərbaycanın yeni Bakını açdım. Yəni belə bir şey görməmişdim və belə bir şey mən təsəvvür edirəm ki, Bakıda belə yerlər var. Gəlməyimiz də həqiqətən yaxşı oldu. Yəni bu özüm üçün yeni dünya açdım. Yeni Azərbaycan, yeni Bakını açdım. Yaxşı olar ki, bir yerdə olaq və bir yerdə daha çox ailə, daha çox insanlara kömək edə ola bilərik. Təşkil olaq, bir olaq. Davam edək. Sağ olun. Yani bu ya yoksa? Bu kimin için? Size. Leyla'ydı. Çok sağ olun. Allah razı olsun. Allah bin əvəzini versin. Böylərin, diğer açıqları, imkanlarını Allah sana sağlasın. Allah bin əvəzini versin. Buradan da şunu yapalım. Buradan verin, buradan. Abi kömək edin, ben olur. Gel, hemen kömək edelim. Gel, gel. Gəl.
Davetçiden götürdüm. Götür. Siz gözləmədiyiniz vaxtda hər şey inşallah gələcək. Dövlətimiz də belə baxanda 30 ilin 35 ilin dövlətidir. Sizin baxdan kitabınızı en qandıraq paşayana. Bax, o boynuma qucaqladı, üzümdü. Mən ona savun, gedir siz savun. Gedir heyli adamlar deyil. Ama bilməyənlər hanı? Salam aleyküm. Salam. Necəsiz? Yaxşı olasınız. Salam. Salam aleyküm. Necəsiz? Ben afar boyu da aramayacağım. Salam aleyküm. Hoş olsun. Gözlerim Allah kömək olsun, nuş olsun dayı. Yardım aksamız devam edir. Hal-hazırda 54 aileye vermişik. Hələ ailəmiz gözləyir. Hal-hazırda biz yataqxanaya gəlmişik. Yataqxanadan çıxandan sonra 20-30 ailə yenə bizi gözləyir. Başqa məkanlarda devam edirik. Mən bir dənə söz deyim. Ümumiyyətlə belə nə qədər belə aksiyalar olsa, tək bunu bugündən sonra fərq etmir də. Ümumiyyətlə il boyu orucluq günündə mənə gəl bu aksiyalar nə qədər çox olsa o qədər yaxşı. Siz gəlirsən bax. Söz gəldi. Neçə dənə qaldı orada? Payımız 4. Ayaz qalsın. Hansı ikisi? Orahan 4 dənə. Avsu o Azıya ver. Verdi. Bunu belə elə. 4-4-5 dənə. 4-5 dənə. Özümüz paylayırıq. Burada da ləyikləşdirək. Gəlin hamımız bir-birimizi alqışlayaq ki, həqiqətən hamımıza halal olsun. İnşallah görüşəcəyik. Allah min əvəzin versin. İnşallah. Sağ ol. Sağ ol qardaş.